Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Əməkdar artist Aybəniz Haşımova 30 illik arzusunu gerçəkləşdirməyə hazırlaşır. Axşamaz xəbər verir ki, sənətçi Cuda düzündə əskərlərimiz üçün yemək bişirəcək. Bu barədə Haşımova sosial şəbəkədə məlumat verib. 30 il bundan əvvəl arzu etmişdim ki, Şuşa azad olunsun, Cuda düzündə əskərlərimiz üçün plov dəmləyəcəm. Şükür o gün gəlib çatdı. İnşallah iyun 6-sında gedirəm plovu dəmləməyə. Azərbaycan həmişə var olub.